ailə bizə bugün qonaq gəlib. Mən nəvəm üçün gəlmişəm. Bunda elə bil ki, haradasa oturan vaxtlarında gördük ki, nəsə qüsurludur. Hidrosefaliyadır o vaxtda. Bir də eşitməsində zəiflik var. Yəni, yaşıtları kimi deyil. Uşaq bağçaya gedirmi? Ətrafında uşaqlar varmı? Ciddi müayinədən sonra uşaqlara təyinat yazırlar. Baxın, bütün o problemlər problem deyil idi, yox. Çaşdım, o qədər problemdən danışdım ki, bu gəncimizin, belə deyim də, nişanı idi, elçiliyi idi, toyu idi. Sevindirici günlərimizi, anları, dəqiqələri birlikdə yaşadıq. Burada mən Qəmrə xanımın adını çəkmək istəyirəm. Bizim hörmətli millət vəkilimiz, yadınızdadır əziz tamaşaçılarımız. Sənin gəlinin Qəmrə xanımın evindən çıxdı.